süd vəzi xərçəngindən necə qorunmalı? Stres faktoru, hormonal faktor burada birinci yerdə durur. Saç dökülməsi zamanı nələrə diqqət etməli? Dökülmə həddindən çox aktual bir problemə dönüşübdür. Erkən diagnostika bizi nələrdən qurtarır? Yəni onlar süd verdikləri üçün heç həkimə də getmirlər. Münasibətlərdə necə davranmalı? Onlarda uğursuzluq görüb, yəni ailə dağılması olubdur və ona baxaraq artıq qorxu yaratmağa başlayır. Bazar günü saat 17:30-da Sayqa ilə.